Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiya ordusu Ukrayna hücumlarını devam etdirir. Big Azın məlumatına görə Ukraynalılar Rus ordusunun hücumlarının görüntülərini yayımlayırlar. Karkov şəhərinin mərkəzi meydanlar raket zərbəsi endirilib. Hücum zamanı mülki şəxslərin yaralandığı bildirilir. Bundan əlavə Xarkovda yaşayış binası Kiyevdə tiligüllə hədəf alınıb. Gecə saatlarında isə Xarkova termobarik bomba atılıb. Görüntüləri təqdim edirik.